Musayevlər ailəsinin başı yenə qalmaqalda. Mən biləm də kim dolar yazan. Kimsə nə deyər üçün yaşamamışam. O özü üzr istədi. Qaynanam, qaynatam barəsində heç kim heçsə deyə bilməz. Evdə verib sağ olsun, maşında verib. Sən görməmişsən, sən görmüş ailənin uşağısan. Cütlük arasında gərginlik. Getdim, bir dənə şubə aldım, gətirdim. Çıxartdı ilə koridorda da belə atdı yerə. Küçədə pis fikirli insanlar deyilməz. Bu nə gündəsən sən dedim. Bütün bunlar səhər-səhərdə.